Salam dostlar. Mən Nəbat İslamzadə. Sizə bu gün məchum növə bağlı testlərə izah gətirəcəm. Gəlin bu testə baxaq. Bizdən cümləni məchum növə çevirməyi tələb edir. I spent all my money yesterday. Dünən bütün pulumu xərclədim. Birincisi biz felə sual veririk. I spent nəyi? Bütün pulumu. Və burada, yəni məchum növdə bilirsiniz ki, cümləmizdə əgər tamamlıq varsa, həminin tamamlığı biz mübtəda yerinə keçiririk və onu məchum növə belə çeviririk. Yəni ki, məchum növ belə olacaq. My money, yəni pulum xərcləndi. Mənim pulum xərcləndi. A, yəni birinci cümlədə maymən tamamlıq idi. Xərclədim nəyi? Pulumu. İndi isə olacaq mübtəda pulum xərcləndi. All my money. Cümləmiz isə keçmiş zamandır. Baxın, yəssicəyə yes, yes, yes. olduğuna görə has spent ola bilməz, çünki o indiki bitmiş zamandır. Dünən isəcə indi ki bitmiş olmaz. Is spent də olmaz, o da indiki sadə zamandır. A, J variantı düzgündür. Was spent yəni dünən məni bütün pul xərcləndi. Yəni keçmiş zamanda məcburiyyət məcəni keçmiş zaman forması was ya da ki və bir də to be fəil, əsas felin üçüncü forması istifadə olunur. Jane used up all the flour yesterday. Dünən bütün unu istifadə etdi. Jane istifadə etdi nəyi? Bütün unu all the flour. İndi bizə bu əvvəli keçəcəyik. Old the flower yenə də keçmiş zamandadır cümləmiz ə, və tək də də old the flower sözü was used up yesterday. Bütün un dünən istifadə olundu. Düzgün cavab D variantıdır. Baxın A variantı ola bilməz çünki yesterday var cümləmizdə və orada isə ada isdi olmaz. Daha sonra cümləmiz keçmiş zamanda da keçmiş bitmiş zamanda deyil. Ona görə də B olmaz. C variantı has been indiki bitmiş zamanda ona görə olmaz. E variantı isə məcunun övdə deyil. Canola day produces all sorts of paper here. Bütün növ kağız istehsal edirlər. Ə, deməli, onlar istehsal edirlər. Any all sorts of paper. Ə, deməli, yenə yəni burada deməli, cümləmizin ə, zamanına baxırıq. İndiki sadə zamandadır cümləmiz. Yəni ki present simple. Ə, deməli, A variantı olmaz çünki keçmiş zamandadır. B variantı indiki bitmiş zamandadadır, ona görə olmaz. C variantı məcmun növdə deyil. Kağız nəyisə istehsal edə bilməz. Yəni hərəkət kağızın üzərində icra olunur. Yəni kağız istehsal olunur. A düzgün cavabımız D variantı olacaq. Are produced. Deməli E variantı da indiki bitmiş zamandadadır, ona görə də olmaz. Sonra they often invite me to their parties. Onlar tez-tez məni şənliklərinə dəvət edirlər. Onlar dəvət edirlər. Kimi mənni Yeniki, burada məni sözü tamamlıq yerinə keçəcək. Tamamlıq yerinə keçəcəksə ay olacaq. Mi de də ay olacaq. Mən dəvət olunuram. Mən tez-tez dəvət olunuram. Ay, cümləmiz indiki sadə zamandadır. Ona görə də o boz olmaz. B variantı ay ilə başlamır. Ona görə olmaz. Onlar dəvət olunmur. Mən dəvət olunuram. I am often invited to their parties. D variantı düzgündür. I am often invited to their parties. Onların şənliklərinə tez-tez dəvət olunuram. E variantında isə keçmiş zamanda ona görə də olmaz. Sonra they will pack the things in an hour. 1 saatda onlar əşyaları qablaşdıracaqlar. Cümləmiz gələcək zamandadır. Felə sual verək. They will pack nəyi? Əşyaları, the things. Əşyalar bir sətəqə qablaşdırılacaq. Gələcək zamanı məchul növə düzəltmək üçün will + be + felin 3-cü forması istifadə olunur. Gəlin görək will be və üstəgəl felin 3-cü forması hansı variantdadır? Baxın, A variantında yoxdur. B variantında vədən sonra be yoxdur və pack sözündə i yili şəkilçisi yoxdur. C variantında they will be picked olması çünki baxın, qablaşdırılan nə olacaq? əşyalar qablaşdırılacaq. Yəni ki, cümləmiz the things ilə başlamalıdır. Ona görə də düzgün cavabımız olacaq, ə, deməli E variantı. Əslində D variantı da çaşdırıcı görsən ilk baxışda, amma D variantda deyir ki, the things will be packed them. Will be packed them olacaq. By them also, yəni onlar tərəfindən qablaşdırılacaq olsaydı düzgün olardı. Ona görə düzgün cavab E variantı. Sonra they left the notes on the desk. Partanın üzərində ə, qoydu notları. Ə, left qız qoydu nəyi? Notları. Notlar partanın üzərində qoyuldu, buraxıldı orada. The notes. Ə, cümləmiz keçmiş zamandadır, baxın. Keçmiş zamanda dirsə burada, deməli keçmiş zamanda olacaq və notes deməli verbin. Ammetə məşum növdə belə bir forma yoxdur, yəni ki, ə, ya was ya take verb üstə gələk sadəcə birbaşa felin üçüncü forması var. Yəni ki, been olmur. Been istifadə olunur bitmiş zamanın məçhum növündə. The girl was left bu düzgündür çünki yəni partanın üstündə buraxılan qız deyil də notlardı. The nose have left bu olmaz. Bu keçmiş indiki bitmiş zamandadır. Uh, are left də olmaz çünki cümləmiz keçmiş zamandadır. Ona görə də düzgün variant e variantı olacaq. Our team won the priceless way. Keçən həftə bizim komandamız uh, mükafatı qazandı. Bizim komandamız qazandı. Nə yiy mükafatı? Mükafat qazanıldı. Cümləmiz belə olacaq. Uh, the prize. Cümləmiz isə keçmiş zamandadır. Baxın, bayaq dedikəm was been forması yoxdur. Has been had been var. Uh, is olmaz çünki cümləmiz keçmiş zamandadır. Uh, was won bu düzgündür. Elə düzgün cavab budur. Komandamız tərəfindən keçən nöqtə mükafat qazanıldı. D uh, variantında indiki bitmişdi ona görə olmaz. E variantında isə komandamız qazanıldı yox, mükafat qazanıldı. Yəni biz bilməliyik ki, biz nəyi məcunu və çevirəcəyik orada. The boy feeds the birds in the park every day. Hər gün parkdakı quşları yemləyir. E, yemləyir nəyi quşları. Yəni quşlar yemlənilir. Quşlara yem verilir hər gün. D evə birdir. Baxın, cümləmiz indiki sadə zammandadır. Ona görə A variantı getdi, olmaz A variantı. Um, sonra B variantı düzgündür. İndiki sadə zammandadır çünki cümləmiz. C variantında indiki bitmiş indiki deməli davam edici zammandadır. Ona görə də olmaz. Amma bizim cümləmiz indiki sadə zammandadır. D variantı keçmiş zammandadır. E variantı isə indiki bitmiş zammandadır. Ona görə də olmaz. Düzgün cavabımız B variantıdır. İndiki sadə zaman məçul növü am is of üstəgəl felin üçüncü forması. Fel isə qaydasız fel olduğu ona görə onun üçüncü forması fed olacaq. The friends visit David every week. Ah, dostlar hər həftə Davidi baş çəkimlər. Deməli, baş çəkirlər kimə? Davidə. Baxın, baş çəkən David Daviddir. Ona görə cümləmiz başlayacaq David-lə. David, ə, uh, deməli, indiki sadə zamanda da cümləmiz. David isə təkdə olduğuna görə David-dən sonra is gələcək. Daha sonra isə visit felinin üçüncü forması, üçüncü forması adərkən qaydalı olduğuna görə id artıracağıq onun sonuna. Is visited by his friends every week. David hər həftə onun dostları tərəfindən baş çəkilir axın A variantı olmaz. David dostlarına baş çəkir. Xeyr, Davidə dostlar tərəfindən baş çəkilir olmalı idi. Dostlarına, a, deməli, baş çəkilir David tərəfindən. Xeyr, Davidə baş çəkilir. David visited by he is burada düzgün deyil. Is forması yoxdur ona görə. E variantı is indi keçmiş zamandan ona görə olmaz. Sonra um Alice wrote an essay yesterday. Dünən bir, e, deməli, imla yazdı. A essay dünən yazıldı. Deməli, keçmiş zamandadır. Cümləmiz tamamlığı da bildiyimiz kimi S-e idi. S-e, S-e was written yesterday. Keçmiş zamanda olduğu ona görə to be-nin keçmiş zaman forması və felin 3-cü forması olmalıdır burada. A few pictures decorate right the room. bütün şəkil otağı bəzəyir. Hmm, baxın, birinci şəkil bəzəyir. Haranı? Otağı. Yəni bəzənən nədir? Otaq. Otaq bəzənilir olacaq burada da. İndiki sadə zamanda da cümləmiz məçul növdə burda deməli to be-nin ilki zaman formasından istifadə edəcək, bir də felin üçüncü formasından. O bəzəyir otağı. Cümləmiz otaqla başlayacaq. Deməli, the room ə, is decorated ə, with a few pictures. Birinci şəklinlə bəzənilir. A variantı olmaz çünki deyir ki, otaq bəzədi e birinci şəkil ilə. Yəni otaq canlı deyil, hərəkət edə bilməz, durub nə isə bəziyə bilməz. Ona görə də burda deyil. Düzgün cavabımız B variantı olacaq. Digər variantlarisi niyə səhvdir? Baxın, deyir ki, bir neçə şəkil o birinci şəkil bəzənildi. Bu düzgün deyil. Otaq bəzənildi, şəkil yox. Ona görə D variantı düzgün deyil. Y variantında isə uh, was keçmiş zamandadır. Ona görə də düzgün deyək, biz cümləmizə baxdıq və dedik ki, cümləmiz indiki sadə zamandadır. Ona görə də is decorated olmalıdır.